Sarımsağın da qiymətini qaldırdılar. İndi sarımsağın qiyməti ceyran belindədir. Baxaq. Koronavirusa görə son günlər sarımsağa tələbat artıb. Bu da öz növbəsində bazarlarda sarımsağın qiymətini artırıb. Bəli, əksər insanlar hesab edirlər ki, sarımsağı yeməklə o xəstəliyə, o virusa qalib gəlmək olar. Əvvəlki günə nisbətən indi tələbat daha çox. Ta qədimdən də sarımsaq, soğan bütün xəstəliklərə dərman olubdur. 40 illər ölməyən mikrobu sarımsağın suyundan bir damcı atırsan öldürür. Təxminən 10-15 gün əvvələ qədər 1 kiloqramı 2-3 manata satılan sarımsaq indi 1 kiloqramı 8-10 manata satılır. Hətta bəzi yerlərdə 1 kiloqramını 12-14 manata satanlar da var. Sarımsaq baha gəlməsə ilə verməzlər. Hə? Onlar da yəni 50 qəpik, 40 qəpik üstə pul qoyurlardır. 9-a yarıma, 9-a alır ilə verirdi. Bunu haptova qaldırır, bunlar qaldırmır. Bunlar da gedir 10 manata, 11 manata alır haptovoyla. Ona görə ki, İranın yolu zadı bağlayırlar, gətirmirlər. Onun üstə burada qalxıb deyilmir. Belə vəziyyətdə əlbəttə biznes qurumları fürsəti əldən vermirlər və sarımsağın bağlaşması da bu fürsətlərdən biridir. Sahibkarlar media ilə, ictimai rəy ilə ciddişdirlər və belə anlarda onlar vəziyyətdən sui-istifadə edirlər. Ötən il ölkəmizdə sarımsaq tədarükü 39 min tondan artıq olub. Bunun 1700 tonu xaricə satılıb. Xaricdən isə 310 ton sarımsaq gətirilib. Koronavirus faktoru ilə bağlı olaraq cəmiyyətdə süni şəkildə yaradılan ajiotaj nəticəsində bu qiyməti bu həddə gətiriblər. Bu qiyməti reallıq əks elətdirmir. Rəqəmlər göstərir ki, ölkədə kifayət qədər sarımsaq istehsalı var və bu qiymətlə də bu vəziyyətdən istifadə edir, insanlara daha çox məhsul satmağa çalışırlar. Məsələ ilə bağlı Kənd Təsərrüfatı Nazirliyindən bildirildi ki, Nazirlik heç bir məhsulun qiymətinin formalaşmasında iştirak etmir. Bazarda qiymətlər tələb-təklif əsasında formalaşır. Qiymətlərin dövlət tərəfindən tənzimlənməsinə ehtiyac var. Sarımsağın qiymətinin bugün 11-12 manat həddinə çatması heç də qıtlığın ifadəsi deyil. Hər məhsula tələbat artanda onun qiyməti kəskin surətdə bağlaşmalıdır deyə bir qayda da yoxdur. Hökmən bu bazarlardakı qiymətə nəzarət eləmək lazımdır. Qeyd edək ki, koronavirus təhlükəsi bir çox ölkələrdə sarımsağın qiymətinə təsir edib. Məsələn, şimal qonşumuz olan Rusiyada sarımsağın 1 kiloqramı 7 manat 80 qəpiyə satılır.